24 il vətənə xidmət edən, 44 günlük vətən müharibəsi iştirakçısı, hərbi xidmət dövründə xidməti vəzifələrini yerinə yetirərkən həlak olan Zahid Səlimovun ailəsi verilişimizə müraciət edib. Səbəb mərhum başgizir Zahid Səlimova şəhid adının verilməməsi ilə bağlıdır. Bura, Füzuli rayonu. Füzuli rayonu? Bundan qabaq, şübət haftan altında kalmış. İndi isə Azərbaycanın iqid olanları tərəfindən şübətdən azad olunur. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin baş giziri olmuş Zahid Səlimov 1995-ci ildə hərbi xidmətə gedib. 1998-ci ildə hərbi xidmətini uğurla bitirərək tərxis olunub. Sonradan isə vətən sevgisi onu ordu sıralarına yenidən qayıtmağa vadar edib. Beləliklə, o 2001-ci ildə gizir kimi ordu sıralarında xidmət etməyə başlayıb. O xidmət etdiyi 24 il ərzində bir neçə medal, fəxri fərman və diplomlarla təltif edilib. Həmçinin 44 günlük vətən müharibəsinin də fəal iştirakçısı olub. Müharibə bitdikdən sonra xidmətinə davam edərkən, bu ilin mayın 12-sində en sayılı hərbi hissədən ön xəttə olan posta təminat apararkən avtomobil qəzasında həlak olub. Lakin ona şəhid adı verilməyib. Sürücü öz yolundan gedib, heç bir sürət həddini aşmayıb və bunun qarşıdan gələn maşın bunların yoluna çıxaraq, hətta bu sürücü çalışıb nə qədər özünü qorusun, yenə də gəlib bunu yolun demək olar ki, qıraq səsində. Bizdə o hadisə haqqında videolar da var, məsələn, hadisədən sonra maşın hansı istiqamətdədir. Yəni, orada şahidlər də var. Sürücü bunların qarşıdan gələn maşın düzgün avqom eləməyərək bunların yoluna çıxıb və bunları vurub aşırdı. Bizim məqsədimiz, yəni müraciətimizin məqsədi odur ki, qardaşımın halal haqqı olan şəhidlik statusu ilə təmin olmasını təmin etsinlər. Onlar istəyir ki, qəza nəticəsində həlak olmuş Zahid Səlimova da şəhid statusu verilsin. Zahidin atası Məhəmməd Zahid Səlimovun sözlərinə görə bununla bağlı Müdafiə Nazirliyinə və Prezidentə də rəsmi müraciət edilib və Nazirlikdən cavab gəlib ki, mərhum başgizir Səlimov Zahid Məhəmməd Zahid oğlunun 12 may 2020-ci il tarixində Füzuli rayonu ərazisində avtoqəza nəticəsində hadisə yerində həlak olması normativ hüquqi aktda nəzərdə tutulan döyüş şəraitində olan hərbi hissədə döyüş tapşırığının və ya döyüş təminatı ilə bağlı tapşırıqların yerinə yetirilməsi şərtinə uyğun gəlmir. Mənim də oğlum xidməti vəzifəsini yerinə yetirərkən olur. Cəbhə xəttinə təminat apararkən, təminatla təmin eləyir. Cəbhə xəttində olan soldatlar təminatı olmasa, o necə qalib gələ bilər? Mən də istəyirəm, mənim də oğluma şəhidlik statusu verilsin. Qeyd edim ki, Zahid Səlimov Şamaxı şəhərinin Əhmədli kənd qəbirstanlığında dəfn olunub. Övladının məzarını Fəxri xiyabanda görmək istəyən ata hara müraciət etsə də çıxış yolu tapmayıb. Səlimovlar ailəsini dinlədikdən sonra biz də Müdafiə Nazirliyinə müraciət etdik, lakin cavab dəyişməz olaraq qaldı. Nazirlikdən bildirildi ki, mərhum Zahid Səlimova şəhid adının verilməsi qanunvericiliyə əsasən mümkün deyil.